Dilar, Dilanar. Bəzi yerlərdə bəhri deyirlər. Nə bilim, nə bax bu bitkinin adına nə deyirlər? Adı nədir? Rus pulun aşağı düşməsinin səbəbi nədir və bu nə vaxta kimi davam eləyəcək? Sığortası olan insana ilkin tibbi yardım necə göstərilir? Xanımlar özlərinin lazer epilyasiyası ilə, onlara xanımlar ziyanı var, yoxdur. 2015-ci ildi nə ilidir? Keçi ilidir, yoxsa qoyun ilidir? Bizi nə gözləyir? Regionun sualı öz işinə başlayır. Yaxın 10 dəqiqə ərzində Xaçmaz, Yevlax və İsmayıllı sakinlərinin suallarını cavablandıracaq. Bu xanımlar özlərinin lazer epilyasiyası ilə, onlara xanımlar ziyanı var, yoxdur. Lazer epilyasiyası nədən ötürüdür? Bu, ondan ötürüdür ki, lazer şuaları gəlir, tüklərin kötüklərini yandırır və tük kötükləri yandığı halda oradan tük çıxmasın. Əksər hallarda şikayətçi xəstələr nədir? Şikayətləri odur ki, lazer epilyasiyadan sonra dəridə yanğı. Yanğı da ki, təbiidir, lazer şuası dəriyə dəydiyi zaman yandırır. Bir şey amma yadda saxlamaq lazımdır ki, lazer şuası çox dərinə gedmir. Tük folikulları, tük kötükləri olduğu dərinlikdə 3 mm, 4 mm, 2 mm dərinliklə daha dərin gedmir. Ona görə elə o qatda da qalır və törətdiyi təsir yalnız tüklərin folikullarına olur. Sadəcə yay vaxtı, yay aylarında gün çox parlaq olduğu zaman lazer epilyasiyası məsləhət görülmür. Niyə görə? Lazer təsirinə yanaşı çölə çıxdığı zaman gün şualarında təsiri vurur və iki qat yanğı təsiri alır xəstə. Rus pulun aşağı düşməsinin səbəbi nədir və bu nə vaxta kimi davam eləyəcək? Rusiya qarşı tətbiq edilən sanksiyalardan sonra Rusiya rublu öz məzənnəsinin dolara nisbətən təxminən 60% qədər itirib. Və praktiki olaraq Rusiya rublu məzənnəsindəki azalmalar davam etməkdədir. Rusiya rublu məzənnəsinin azalması Azərbaycan iqtisadiyyatına təsir göstərməkdədir. Əvvəla mikro səviyyədə Azərbaycan iqtisadiyyatının təsirləri ondan ibarətdir ki, Rusiya rublunun məzənnəsinin aşağı düşməsi Azərbaycanın Rusiya bazarının ixrac imkanları müəyyən qədər məhdudlaşdırır. Nəzərə alsaq bu hallarda Azərbaycanda istehsal olunan məhsullar daha bahalı olur. Əgər məsələn əvvəllər 1 dollara Azərbaycanda istehsal olunan məhsul hansı ki onun dəyəri 1 dollardırsa, əgər sanksiyalardan əvvəl onun rubl ifadəsində qiyməti 30 rubl isə, artıq həmin məhsulun rubl ifadəsində qiyməti 60 rubla yaxındır. Yəni praktik olaraq rublun qiymətində rubl ifadə olunan malın qiymətini təxminən 2 dəfə yaxın artım baş verir ki, bu da xarici malların, o cümlədən Azərbaycan məhsullarının Rusiya bazarının satış imkanları müəyyən qədər məhdudlaşdırır. Eyni zamanda rublun məzənnəsinin aşağı düşməsi Rusiyadan Azərbaycana göndərilən məhsulların qiymətinin müəyyən qədər azalmasına gətirib çıxarıb. Xüsusən taxta məhsullarında Rusiya sanksiyaları tətbiq ediləndən sonra təxminən 8%-ə yaxın azalma müşahidə edilir. Bu da həmin məhsulların dollar ifadəsində və ya manat ifadəsində dəyərin aşağı düşməsi ilə bağlıdır ki, bu da bir mənalı şəkildə Rusiyada istehsal olunan məhsulların Azərbaycan bazarında qiymətinin azalmasına gətirib çıxarır. Rublun məzənnəsinin aşağı düşməsi və Rusiya iqtisadiyyatında müşahidə edilən böhran nəticəsində Rusiyadan Azərbaycana göndərilən vəsaitlərin məbləği təxminən 30% aşağı düşəcək. Nəzərə alsaq ki, həmin vəsaitlər daha çox regionlarda, rayonlarda yaşayan ailələrə göndərilir və praktik olaraq rublun məzənnəsinin aşağı düşməsi regionlarda və rayonlarda yaşayan ailələrin Rusiyadan aldıqları pulların həcmin azalmasına gətirib çıxaracaq ki, bu təbii ki, arzu olunan deyil. Sığortası olan insana ilkin tibbi yardım necə göstərilir? Ümumiyyətlə, tibbi sığorta elə bir anlayışdır ki, əgər şəxs tibbi sığorta alınıbsa, ona göstərilən əksər tibbi xidmət hamısı pulsuz olmalıdır. Orada tibbi sığortanın növündən fərqli olaraq və bağlanılmış tibb məsələrdən fərqli olaraq, orada müəyyən tibbi xidmətləri ola bilsin ki, pullu ödənişli xidmətlər göstərilir. Amma ümumiyyətlə, vətəndaşın tibbi sığortası varsa, ona göstərilən bütün xidmətlər pulsuz olmalıdır. Sualım odur ki, Atuç kəndinin adı hardan götürülür və onun mənası nədir? Burada o belə bir ehtimal var ki, Atuç deməli Atuç formasıdır. Yəni ki, düzənlik, yəni otlaq olan bir yer.
bu mənada atuz formu, qədim türk dilində var, sonra müasir türklərində də var, bu söz var, gəlib bizdə atuç formasına düşüb, z, c formasına düşüb. Bu, otlaq sahə kimi tərcümə olunur, otlaq sahə. Ot sözü gəlib at formasına düşüb. At üz, ot üz, ot üz, yəni üz, üz, yəni düzənlik, otlu yer. Bu gəlib indi at uç formasına düşüb. Bax, belə təhrifdir, həmin bayaq dediyim təhriflərdir. İki ili nə ilidir? Keçi ilidir, yoxsa qoyun ilidir? Bizi nə gözləyir? Ümumiyyətlə, astrologiyada yola salmaqda olduğumuz at ili siyasi il. Müharibələr ili kimi yadda qalır. Belə də ki, keçi ili də o atın səhvlərini düzəldir. Bildiyiniz kimi, ötməkdə olan ildə kifayət qədər dünya qarışdı. İstər Ebola virusu, istər quş qripi, istər başqa ölkələrdə, bütün qitələrdə demək olar ki, ixtişaşlar baş qaldırdı. Ukraynada, belə İraqda, Suriyada və s. Yəni, çox qalmaqallı bir il oldu. Bəzi hadisələr oldu, keçi o nəzarətdən çıxdı. Amma keçi ilində bu bir qədər sakit bir mənzərə ilə əvəzlənəcək. Düzdür, artıq maliyyə böhranı da başlayır, neftin ucuzlaşması da başlayır. Amma hər halda təxminən aprel ayından bu proseslər qaydasına düşəcək. Onu da deyim ki, bəzən səhv olaraq tamaşaçılarımız düşünür ki, yanvarın 1-i yenil başlayır. Yəni, astronomik ildən gedir söhbət. Xeyr, əslində, yanvarın 1-də sadəcə təqvim ili dəyişir. Amma astronomik il, yəni keçi ili dediyimiz il, fevralın 19-unda Bakı vaxtı ilə saat 4.47-də, səhər 4.47-də başlayacaq. Antik dövrdən bugünə qədər astrologiyada keçi illəri bir belə rəmzləşdirilir ki, incəsənət kimi rəmzləşir. Yəni, incəsənətə təkam verən, mədəniyyətdə, ədəbiyyatda yenilik yaradan bir il kimi xarakterizə olunur. Bundan başqa keçi həm də lider kimi belə deyək, simvolizə edilir. Keçi o liderlik təkcə siyasi, ictimai məsələlərdə deyil. Hansısa bir, tutaq ki, bu vaxta qədər passiv olan bir aktyorun parlaması ola bilər. Mən müşahidə eləmişəm, məsələn, Louis de Funès 45 yaşa qədər belə deyək ki, epizodik rollarda oynayıb, amma ilk dəfə məhz keçi ilində onu baş rola çəkiblər, ondan sonra bütün dünya onu tanıyır, bugünə qədər yaddaşlar da qalır və bir çoxlar, Charlie Chaplin-də də belə olub. Bundan başqa keçi xoşlayır ki, yalan vədlər verilməsin, əks təqdirdə cəzalandırılır. İndiki dövrdə insanlar hamısı bir-birinə yalan vədlər verir əslində. Bu, xüsusən də sevgiyə qarşı çox sərtdir. Ona görə keçi illərində adətən boşanmalar da çox olur. Keçi ili saxta nikahın, saxta sevginin məqsəddi, hansısa bir plana uyğun qurulmuş ailələrin dağılmasına belə deyə rəvac verir. Səmimi məhəbbət, əsr istək üzərində qurulan sevgilərə kömək eləyir. Bundan başqa keçi belə deyək, gizli ticarətin də qarşısını almağa çalışır, mane olur. Yəni bu illərdə gizli belə deyək, həm bu narkotik ola bilər, həm belə deyək, vergidən, başqa şeylərdən yayınaraq ticarət yapan insanlar üçün çox çətin olacaq. Bugünlük bu qədər. Hər gün 19:45-də suallarınıza cavab almağı unutmayın.